Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi əməkdar artist Mətanət İskəndərli koronavirus infeksiyasına yoluxub xəstəxanada müalicə alır, vəziyyəti ağırdır. Bir az xəbər verir ki, rəqqasə Fatimə Fətəliyeva sosial media hesabında Mətanət İskəndərlinin görüntülərini paylaşıb. O paylaşımında Mətanət İskəndərliyə dua edərək can sağlığı arzu edib.